Gəncə şəhərində yanğın hadisəsi baş verib. Muğan TV APA-ya istinadən məlumat verir ki, hadisə şəhərin Eti Qurbanov küçəsində qeydə alınıb. Şəhər sakini 1955-ci il təvəllüdlü Natiq Məmmədova məxsus ümumi sahəsi 240 kvadrat metr olan 2 mərtəbəli tikilinin yanar konstruksiyaları, birinci mərtəbəsində olan qarajın dəmir konstruksiyaları və içərisindəki 2 minik maşını yanıb. Dərhal əraziyə Fövqəladə Hallar Nazirinin yanğın söndürən avtomobillər və canlı qüvvəsi cəlb olunub. Yanğın zamanı ümumi sahəsi 240 kvadrat metr olan qaraj və içərisində VAZ-2104 markalı və VAZ-2107 markalı minik avtomobilləri tamamilə yanıb. Qarajın mansarında 8 növdə 1600 ədəd dekorativ quş yanıb. Yanğın söndürənlər tərəfindən söndürülüb. Yaxınlıqdakı evlər mühafizə olunub. Qatı tüstüləmədən yanan tikiliyə bitişik evdən 5 nəfər təxliyə olunublar. Yanğın zamanı xəsarət alan olmayıb. Hadisənin baş vermə səbəbləri araşdırılır.